AMİA'nın Arxeologiya və Etnografiya İnstitutunun işçiləri Baş Prokurorluğa müraciət edərək ermənilərin qədim Azıq mağarasında qanunsuz olaraq qazıntılar aparılmasına, araşdırılmasına, erməni və onlarla əlbir olmuş digər ölkələrin tədqiqatçıları barəsində cinayət işinin açılmasına, işğalda olmuş ərazilərdəki abidələrdən qanunsuz olaraq aparılmış bütün tapıntıların Azərbaycana qaytarılmasının vacibliyini vurğulayıblar. Alimlər bildirirlər ki, qədim insanların yaşayış məskəni olan Azıq mağarasının hər tapıntısının dünyada ilk olduğunu demək olar. Azıq mağarası dünyada insan təkamülünün 3 mərhələsini özündə əks etdirən yeganə abidədir. Tarix üzrə fəlsəfə doktoru Dasent Azad Zeynalov deyir ki, mağaranın alt təbəqəsində 1 milyon 200 min il əvvəlki, növbəti təbəqəsində 300-500 min il əvvəlki dövrə aid insan yaşayıb. Məskənin üst təbəqəsində isə neandertalların yaşadığı təsdiqlənib. Bu unikaldır. Heç bir dünyada heç bir belə abidə. Azıqdan qədimi də var, azıqdan cavan abidə də var, cürbəcür abidələr var. Lakin bir abidədə təbii yaşayış yerində, mağarada, yəni insan o təkamülün 3 mərhələsinin özündə əks etdirir. Bu çox maraqlıdır. Yəni orada nəinki orada bu insanın bu az qala milyon il ərzində onun maddi mədəniyyətinin təkamülünü də biz izləyə bilirik. Kimsə bəlkə gülürdü, bəlkə gülmürdü, fərqli qəbul edirdilər bunu. Lakin 21-ci əsrin əvvəllərində, 20-ci əsrin sonu, 21-ci əsrin əvvəllərində Gürcüstanda Dmanisidə tapılan abidədə təsdiq olundu ki, qədim insanlar 1 milyon 800 min il bundan qabaq yaşayıblar. Alət də düzəldiblər. Yəni demək olar ki, indi isə Mərkəzi Dağıstanda bunlar tapılıb. 1979-cu ildə görkəmli alim Məmmədəli Hüseynov burdan tapdığı materiallara Quruçay mədəniyyəti adını verib. Üzərindən 30 il keçəndən sonra bu mədəniyyətin nümunələri regionun digər dövlətlərində də tapılıb. 30 ilə yaxın işğal altında qalan Azıq mağarası da ermənilərin təcavüzünə uğrayıb. Ermənilər xarici ölkə alimlərini cəlb etməklə 10 ildən artıq müddətdə bu düşərgədə qanunsuz arxeoloji qazıntı işləri aparıblar. Burdan əldə olunan tapıntılar Ermənistan ərazisinə, oradan da xarici ölkələrə daşınıb. Nəticədə qərb alimləri elmi araşdırma çap ediblər. Kitab buraxıblar onlar, orada 45 nəfər müəllif var. O demək deyir ki, bunların hamısı orada olublar. Onların 5-6-sı orada olub. Təşkilatçılar orada olub və 5-6-sı orada olub. Bəli, onlara qarşı hesab eləyirəm ki, bu əgər sən qanunları bilmirsən, o demək deyir ki, sən azadsan bu məsuliyyətdən. Yəni məsuliyyəti daşımaq, özdə bunlara deyilib bir dəfə yox, iki dəfə yox. 2002-ci ildən oradan tədqiqatlara başlayıblar və o vaxtdan da etibarən yəni bizim arxeologlar dəfələrlə bu məsələni qaldırıblar. Bunları maliyyələşdirən İspaniyanın dövlət qurumlarıdır. Biri Elm və Təhsil Nazirliyidir. Digəri Milli Təbiət Elmi Muzeyidir. Sonra İngiltərənin iki universitetidir bunları maliyyələşdirən. Qanunsuz elmi araşdırmalar yalnız Azıqda aparılmayıb. 2005-ci ildən etibarən Ermənistan Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun bir qrup əməkdaşı Hamlet Petrasyanın başçılığı ilə Ağdam rayonunun işğal altında olan Şahbulaq qalası yaxınlığında arxeoloji kəşfiyyat işləri aparıb. Qazıntılar 2020-ci ilin iyuluna qədər 14 il fasiləsiz olaraq davam etdirilib. Digər tərəfdən Ağdamın Papravənd kəndi yaxınlığında, Qızıl Kəngərli, müxtəlif yerlərdə olan Boy Əhmədli kəndlərində olan kurqanlarda talanlar törətdilər arxeoloji qazıntı adı ilə. Bundan başqa Şuşa ərazisində bir neçə yerdə, təxminən 5 yerdə arxeoloji qazıntı apardılar bu müddət ərzində. Bütün bu arxeoloji materialları gətirib Ağdamda Şahbulaq qalasında Tiqranaket Muzeyi adlandırdıqları muzeyə toplamışdılar. Artıq uzun müddət idi ki, bu materiallar burada toplanırdı və bizim xəbərimiz vardı bundan. Etirazlarımızı edirdik. Azərbaycan ordusu torpaqlarımızı işğaldan azad etməyə başladıqda Yerevan Dövlət Universitetinin Kulturologiya Fakültəsinin rəhbəri olan Hamlet Petrasyan öz Facebook profilində yazıb ki, Qarabağ xanlığına məxsus Şahbulaq qalasındakı yaratdıqları muzeydəki bütün eksponatları Yerevana daşıyırlar. Başqa sözlə öz cinayət əməllərini etiraf edib. Daha sonra isə Yerevanda da artıq belə deyək, mətbuat orqanlarından xəbərlər çıxdı ki, artıq materiallar Yerevandadır. Bu artıq əslində belə deyək, qanunsuz qazıntıdan sonra artıq bir cinayət idi, böyük bir cinayət idi. Azərbaycan xalqına məxsus maddi mədəni irs nümunələrini oğurlayaraq, konkret olaraq başqa ölkəyə daşımaq demək idi. Bu konkret cinayət tərkibi var burada.
Azərbaycanlı alimlərin müraciətinə cavab olaraq Baş Prokurorluqdan bildiriblər ki, işğaldan azad edilmiş ərazilərimizdə Ermənistanın arxeoloji qazıntılar aparması, tarixi, maddi və mədəni irs abidələrinin talanması və digər episodlarla bağlı artıq Baş Prokurorluğun istintaq idarəsində cinayət işi başlanılıb. İstintaq qrupu yaradılıb. Müstəntiqlər hadisə yerlərinə baxışda daxil olmaqla zəruri istintaq hərəkətlərini keçirirlər. Həmçinin mütəxəssislər və ekspertlər cəlb etməklə tarixi və arxeologiya baxımından dəymiş ziyanın müəyyən edilməsi məqsədilə müvafiq tədbirlər həyata keçirilir. Fərəz Sabirqızı, Naib Hacıyev, CBC.